Bu Qarabağdakı ermənilər məsələsi, Laçın yolunda sərhəd buraxılış məntəqəsi ilə bağlı olan bu dedikodu, bu spekulyasiyalar hamısı beynəlxalq ictimaiyyətin diqqətini cəlb etmək məqsədi daşıyır ki, Azərbaycana təzyiqlər artırsınlar. Əlbəttə ki, burada maraqlı olan dövlətlər var. Konkret olaraq Rusiya da diqqət edirsə bu məsələ ilə bağlı. Faktiki Ermənistanla və oradakı xunta rejimi ilə əlaqəli fəaliyyət göstərir. Heç təsadüfi deyil ki, ATƏT-də Rusiyanın nümayəndəsi birisi ki, bir təxribatçı bəyanat verdi Azərbaycanı güya Laçın yolunu bağlamaqda, humanitar nə bilim orada böhrən yaratmaqda ittiham etdi və dərhal bunun açıqlamasını istədi, açılmasını istədi. Eyni zamanda biz Rusiya Xarici İşlər Nazirliyinin təəssüf ki, belə bir açıqlamasında şahid olduq. Amma bütün bunlar vəziyyəti dəyişməz. Azərbaycan konkret yolları təklif edib. Bəli, Laçın yolundan heç bir deyək ki, qeyri-humanitar yükün daşınmasına imkan verilməyəcək. Bu, hər kəsə aiddir, o cümlədən Rusiya sülh məramlarına da aiddir. Baxmayaraq ki, indi onlar hal-hazırda helikopterlərlə hansısa yüklər daşımaqdadırlar ki, Azərbaycan bunu bilir. Amma bunun da bir zamanı var. Azərbaycan digər bir variant da təklif edib. Ağdam yolunun humanitar, daha doğrusu ərzağın daşınması filan. Və Azərbaycan prezidenti çox haqlı olaraq dünən sual qoydu ki, necə o bilir, bizim daxili məsələmiz olan və daxilimizdə yaşayan Azərbaycan vətəndaşları nə üçün ərzaq və digər təminat məhsullarını başqa ölkədən gətirilməlidir. Niyə oradan təmin olunmalıdır? Ermənistan Azərbaycanın ərazi bütövlüyünü tanıyırsa, bəli, bu məsələ ilə bağlı niyə bu işlərə qarışır? Və ən önəmlisi, bu məsələ yəqin ki, gündəliyə gətirilməkdə davam edəcək və gətirilməlidir bir mənalı şəkildə. Paşinyan Azərbaycan ərazisini tanıyırsa, Ermənistan büdcəsindən nədən 400 milyon dollara yaxın vəsait ayrılmaqdadır bugünə qədər və 2023-cü ildə də bu ayrılır? Dayandırılmalıdır bu məsələlər. Dayandırılmalıdır. Yəni, o baxımdan dünən ki, hər iki tərəfin verdiyi biz açıqlamalara baxdığımızda bir tərəf sülh ilə bağlı konkret addımların atılmasını istəyir və mövcud şərtlərə uyğun beynəlxalq hüquq və ədalət prinsiplərinə uyğun addımların atılması, digər tərəf isə spekulyasiyayla və hansı havadarların təşkilinə əngəl törətmə prosesi uzatmağa çalışır.